Bugün gün ərzində Bakının Müşfiqabad, 28 May və Qaraheybət qəsəbələrinə içməli suyun verilməsində fasilə yaranacaq. Buna səbəb isə magistral su kəmərində təmir bərpa işlərinin aparılmasıdır. Qafqaz İnfo xəbər verir ki, Azərsu Açıq Səhmdar Cəmiyyəti yaranacaq fasilə ilə əlaqədar abunətlərdən üzr istəyir. Eyni zamanda mayın 19-na planlaşdırılmış təmir işləri ilə bağlı Biləsuvar şəhəri daxil olmaqla 17 kəndin, Balakən şəhəri daxil olmaqla 55 kəndin, həmçinin Şəmkir şəhəri daxil olmaqla 2 qəsəbə və 12 kəndin qaz təchizatında müvəqqəti fasilə olacaq. Təmir işləri bitəndən dərhal sonra isə qazın verilişi bərpa ediləcək. Bu barədə Azərqaz İstehsalat Birliyindən Doğru Xəbər Azərbaycan kanalına məlumat verilib.